İlham Əliyevin çıxışını təəssüf hissi ilə izlədim. Gerçəkliyi də dövlət başçısına yaraşan bir leksikon, ritorika değildi. Nəinki dövlət başçısına, ümumiyyətlə siyasətlə məşğul olan, dövlət xidmətində işləyən məmurlara belə belə danışıq yaraşmaz. İndi bir anlıq təsəvvür eləyək ki, icra strukturlarında işləyən digər şəxslərdən dövlət başçısından nümunə götürsələr bəs onları tənqid edilən sadə vətəndaşlarla onlar hansı dildə danışdılar. Ona görə də təəssüf elədim və hesab elirəm ki, belə bir ritorikanın seçilməsi, belə bir leksikonun seçilməsi Azərbaycanın inkişafına vurulan bir zərbədir. Amma mənim fikrimcə, şəxsən hətta həmin o leksikondan, ritorikadan da önəmli olan bu idi ki, çıxışda bizimlə bağlı deyilən, ümumiyyətlə əşlər, fikirlər xüsusilə də Milli şuraya, xalq cəfəsinə qarşı irəli sürülən ittihamlar, iddialar onlar həqiqətdən uzaq idi. Onlar doğru fikirlər değildi, onlar yalan idi. Və dövlət başçısı tərəfindən yaxın tariximizin saxtalaşdırılmasına edilən növbəti bir təşəbbüs, növbəti bir cəhd idi. Ən önəmli iddialara cavab verərək. Əvvəla növbəti dəfə xalq cəfəsi Azərbaycan xalq cəfəsi. O zaman ki, bizim prezidentimiz Əbülfəzc Elçibey çox haqsız yerə və əsasız şəkildə sərt tənqid olundu. Xalq cəfəsi 90-cı illərin əvvəllərində Azərbaycanda ordu olmayan zaman millətə ordu olub. Baxın, o zamanlar o zamançı hakimiyyət Ayaz Mütəllibovun rəhbərliyi elədiyi hakimiyyət ordu quruculuğuna imkan vermirdi. Və bizim torpaqlarımız qalmışdı müdafiəsiz, insanlarımız da əli yalın. Məs o zaman ölkənin bütün bölgələrindən ən cəsurlar, ən qətiyyətlilər, mübarizlər toplandılar, xalq cəphəsinin yerli şöbələrində özünün müdafiə batalyonlarını yaratdılar. Və ona görə birinci Qarabağ savaşında cəphəçi şəhidlərin sayı həddindən artıq çoxdur. Minlərlə şəhid vermişik biz. Və o torpaqların müdafiəsində Cəfətçilər çox yaxından müstəsna qəhrəmanlıq göstərərək iştirak ediblər. Bir neçə epizodu xatırlayaq. İndi hər fürsətdə İlham Əliyev kim Şuşanın, Laçının, Kəlbəcərin xüsusilə işğalına görə xalq zəfəsini ittiham edir. Həmin epizodlar üzrə baxaq. Baxın, Şuşanın müdafiəsində təşəccə Şuşa xalq zəfəsinin sədri milli qəhrəmanımız Ramiz Qəmbərin rəhbərliyi etdiyi həmin o cəfətçilər batalyonu 158 nəfər şəhid verib. Həmin o şəhid olan komandir batalyon da bizim Şuşa şöbəsinin sədri idi. İndi Azərbaycanlıların fəxrlə hər zaman xatırladıqları Allahverdi Bağirov Ağdam üzrə xalq cəfətinin sədri idi və həm də özünün müdafiə batalyonunun komandiri idi. Xocalı fəciətsindən sonra Xocalıdan olan əsirlərin və ya məyitlərin mininin geri alınması şahsən Allahverdi Bağrovun xidməti olub. Və Azərbaycanda hər kəs böyük sayğı ilə, hörmətlə yanaşır Allahverdi Bağrova. Kim idi bu? Bu da Ağdamda xalq cəfəsinin sədri idi. Laçın. Laçının müdafiəsində cəfəçlər çox şücaətlə iştirak ediblər. Mən özüm şəxsəm vaxtilə 89-a hələ daha əvvəl ilk könüllüləri Laçının aşağı cicimli, yuxarı cicimli kəndlərinə aparmışam, onların müdafiəsində iştirak etmişəm və orada görmüşəm ki, Arif Paşaevin rəhbərliyi ilə yerli cəfəçlər orada artıq silaha sarılıblar. Sonradan Laçındakı batalyon gücləndirildi və alayə çevrildi. Çox açıq ifadə eləyirəm. Sonradan siyasi olaraq mənim Arif Paşaevlə yolum ayrılıb amma həqiqətin bir üzü var. Laçının işğalından 3 həftə qabaq həmin o cəfəçlərin toplandığı alayı bizdən əvvəlki hakimiyyət tərxis elayıb. Silahlarını əlindən alıb. Necə Laçının işğalına görə cəfəçlərə hansısa bir iradətutmaq olar? Bəs Kəlbəcər? Kəlbəcərin işğal olunması birbaşa Rusiyanın məqsədli köməyi ilə elçivəy hökumətini yıxmaqdan ötürü idi. Ona görə də minlərlə cəfətçilər canını fəda eləyiblər bu millət üçün. Hər fürsətdə cəfətçilər haqqında satqındır, fəraridir, xəyanətçidir. Hansı ədalətə sığır bu? Millərlə şəhidin On minlərlə döyüşçü veteranın haqqını yeməyə kimin haqqı var? Heç kimin haqqı yoxdur. Kimsə o şəhid ruhlarını incidə bilməz. Nəsəbülfəz Elçibəy ilə bağlı deyilənlər. Əbülfəz Elçibəyin 93-cü ildə vətəndaş müharibəsi olmasın deyə kələkiyə getməsini kimsə istəsə tənqid eləyər, kimsə istəsə başa düşüb qəbul olar. Amma Əbülfəz Elçibəyi Ermənlərin qarşısında heç kim fərarilikdə ittiham eləyə bilməz. Bilirsiniz, mən şəxsən bilmirəm ki, 9 Noyabrda İlham Əliyevə nə deyildi ki, o 10 Noyabr üçtərəfli bəyanatını imzaladı. Çünki ondan əvvəl deyirdi ki, axıra qədər gedəcəm. Amma mən bilirəm ki, Əbülfəz Elçibəy dönə-dönə Rusiya tərəfindən hakimiyyətdən devrilməklə hədələnib təhdid olunmuşdu amma o əməliyyatları dayandırmamışdı. Mən bilirəm və artıq bu tarixi faktı hər kəs bilir ki, təkcə Rusiyadan gəlmirdi o təhdidlər. Amerika Birləşmiş Ştatları baxmayaraq ki, Elçibay hökumətini demokratik hökumət sayırdı. Amma həmin o erməni lobbisinin təsiri altında dönə-dönə Azərbaycanı hədələdilər ki, dayandırın əməliyyatları. Azərbaycan dayanmıyanda nə oldu? Elçibəyin zamanında Amerika Kongresi Azərbaycana sanksiya tətbiq elədi. Amma yenə də elçibə həmin əməliyyatları dayandırmadı. Baxmayaraq ki, onun hakimiyyətdən devirməklə təhdid eliyirdi Rusiya, yenə də deyirdi ki, axıra qədər biz torpaqlarımızı azad eləyəcəyik. İndi o başqa məsələ ki, dövlət yeni qurulurdu, ordu yeni qurulurdu. Rusiyanın hərbi cəshkəti güclü idi. Azərbaycandakı agentura şəbəkəsi çox və güclü idi. Ona görə də onu devirə bildilər amma fakt faktlığında qalır axı. Əbülfəz Elçibəy hakimiyyət üçün əsmədi. Nə rusun, nə ermənninin qarşısında qorxaqlıq etmədi. Bu yaxınlarda mən onun sözlərini paylaşmışdım ki, xalq tərəfindən seçilən prezident yarad öz xalqına özünün ipək ürəyini təqdim eləsin. Elçibəy onu təqdim eləmişdi. Xalqının düşmənlərinin qarşısına isə dəmir əlini göstərsin. Bəli, baxmayaraq ki O zaman açıq aşkar nümayişəranə şəkildə Azərbaycanı tərk edən Rusiya ordusu bütün silahlarını, hərbi texnikasını Azərbaycanın hakimiyyətinə tabe olmayan bir qiyamçı dəstəyə təhvil verirdi və bu hiss olunurdu nə ilə bitəcək. Amma Elçibək milli maraqlardan kənar addım atmadı və həmin Rusiya qoşunlarının buradan çıxarılmasında axıra qədər təkid elədi. İndi belə bir insanın Hər dəfə Güeyə milli maraqları satmaqda, Güeyə Azərbaycanı qoyub getməkdə, fərarilik etməkdə ittiham eləmək kimi hansı üstünlük gətirə bilər? Azərbaycan xalqının axı özü mövqeyi ədalətli, Azərbaycan xalqı axı şahiddir bütün bunların hamısına. Bəs milli şura ilə bağlı deyilənlər? Əzizən vətənlər, siz şahid deyilsiniz biz ki. 2-ci Qarabağ savaşı başlayan ilk saatlardan bizim hamımız Milli Şura, Xalq Qəfəsi rəhbərliyi açıq və birmənalı şəkildə dedik ki biz dövlətimizin ordumuzun yanındayıq. Bu müddətdə hökumətə tənqidlərimizi də dayandıracağıq və bütün savaş günlərində verdiyimiz açıqlamalar yalnız bu istiqamətdə oldu. Siz buna şahid deyilsinizmi? Biz nəinki orduya qarşı təbliğat aparmamışıq. Biz bunu heç vaxt edə bilməmişik. Amma o 44 günlük savaş günlərində heç hökuməti də tənqid edə bilməmişik. Baxmayaraq ki o zamanda elə hökumətə deyiləsi sözlər var idi. Amma biz dedik ki, gözünüz arxada qalmasın. Biz bu günlərdə müxalifətçilik etməyəcəyik və buna bütün xalq şahiddir. Cəfəçlər bütün dünya boyu informasiya savaşında iştirak edədilər. Harda nə bacardılarsa, bunu elədilər. Biz ölkənin daxilində həmin o milli birliyin yaranması üçün əlimizdən gələni elədik. Çoxlu sayda, heç sayının hesabını bilmirəm. Hamısı mənə məlumat verməyib. Çoxlu sayda cəfəçlər silaha sarıldılar bütünlüklə xalqımız kimi gedib vətən qarşısında borcunu yerinə yetirdilər. Nə qədər şəhid olanımız var? Ağır yaralanıb xəsarət alanlarımız var. Bu gündə hərbi xidmətdə xidmətin davam elətdirənlər var və çoxusu da könüllü gedib bu insanlar. İndi necə durub anti-millət şura deməyə olar? Necə olur ki? Biz hər zaman ordumuzun yanındayıq deyirik. Azərbaycanın istənilən təcridin qarşısında Tənqidi yanaşdığımız hökumətin yanındayıq deyirik. Biz dayanmayın. Rusiya ordusunu Azərbaycanə gətirməyin deyirik. Amma siz hökumət gətirirsiniz. İndi kim oldu antimilli? Həmin o, Rusiya qoşunlarını burdan çıxaran və buradan gəlməməsi üçün bütün riskləri üzərinə götürən qüvvədir. Yoxsa həmin qüvvələri 27 ildən sonra Azərbaycana qaytarıb əməliyyatları yarımçıq saxlayan Ona görə bu sahədə də deyilənlər tamamilə əsaslıdır. Gözümüzün qabağında baş verənlərin saxtalaşdırılmasıdır. Milli Şuranın rəhbərliyi ilə bağlı da bir neçə gəlmə demək istəyirəm mən. Xüsusilə İlham Əliyevin çıxışında Milli Şuranın sədri hörmətli Cəmil Həsənliyə işarə olunaraq ağrı ifadələr işlədilir və açıq-aşkar onu Ermənlilərin maraqlarına xidmət ediyən kimi təqdim eləyir. Necə bunu etməyə olar? Cəmil Həsənli bütün dünya miqyasında tanınmış bir tarixçi alimdir. Təkcə bu 44 gündə yox. Cəmil Həsənli bütün elmi fəaliyyəti müddəti ərzində Erməni tarixçilərinin Azərbaycana qarşı irəli sürdüyü əsasız iddiaları təşkib etməklə, ən yüksək səviyyədə təşkib etməklə məşğul olub. Bu günləri Cəmil Həsənlinin kitablarını Harvard başda olmaqla dünyanın nüfuzlu universitetlərində dərslik kimi öyrənilirlər. Siyasi mövqeyindən asılı olmayaraq istənilən dövlət başçısı xalqının belə bir alimi ilə fəxr eləyərdi. Hələ onu demirəm ki mən. Cəmil Həsənli tək başına həmin o Qarabağla bağlı yalançı erməni tarixçilərinin iddialarının təşkib edilmesində Bitürmişdə işte, Azərbaycanın Elmlər Akademiyası onun tarix üstündən çox iş görüb. Özü də burada eləmiyib bu işləri. Dünyanın nüfuzlu nəşrlərində kitablar çap eləttirib, məqalələr çap eləttirib. Ən müxtəlif dillərdə polemikalara qoşulub və Azərbaycanın Qarabağ üzərindəki şübhəsiz, mübahisəsiz hüququnu tarix faktlarla sübut eləyib. Bütün erməni iddialarını heç puc eliyib. Qarabağa, Azərbaycana, həmin İravana Ermənlərin necə çar Rusiyası tərəfindən köçürüldüyünü faktlarla bütün dünyaya çatdırıb. Ey nə bir belə bir adamı necə belə ağır ittihamlarla ittiham eləmək olar? Cəmil Həsənli də Milli Şuranı bütövlüklə rəhbərliyi kimi hamımız bu 44 gündə də ordumuzun yanında olmuşuq, əlimizdən gələn dəstəyi vermişik. Baxmayaraq ki, Cəmil Həsənli iş adamı deyil, aliqarq deyil, amma aldığı pensiyadan və kitablarının qanararından bir neçə dəfə savaş günlərində 1000 manat, 1000 manat orduya dəstək fonduna pul köçürdü. Heç bunu elan eləmədən indi vəziyyət yarandı ona görə biz bunu elan eləyirik. İndi belə bir adamı necə erməni pərəstlikdə ittiham eləmək olar? Yalnız ona görə ki, İlham Əliyevi sərt tənqid eləyib. Dövlət mənəm düşüncəsi çox keçmişdə qalıb. Ukralların düşüncəsi idi. İndi artıq Dövlət başçısı öcüyü ilə dövlətə özünə münasibətlə milli maraqlara münasibətə fərq qoymağı bacarmalıdır. Milli şuranın digər rəhbərlərindən biri Tofiq Yaqublu. Tofiq Yaqublu I Qarabağ savaşının qəhrəmanlarından biridir. Rəsmi milli qəhrəmanlığa təqdimatı verilmiş adamdır. Rotakomandiri olub, uzun müddət savaşıb, şəxsi fədakarlıqlar eləyib. Oğlu da 3-cü Qarabağ müharibəsinin iştirakçısıdır. Necə? Belə adamları durub tam eləməyə ular? Mən özüm haqqında artıq bir şey danışmayım. Əvvəldə işarə elədim. Bəli, həmin Laçının Qubadının müdafiəsində az da olsa iştirakım olub. Əsas bütün bu məsələlərdə bizim milli mövqeyimizdir. Necə durub? Hər zaman milli maraqların keşiyində olan, hər zaman Azərbaycanın qələbəsi üçün əlindən gələn hər şey eləyən Silahdaşları ilə birlikdə sənğərlərdə olmuş insanları çox belə rahatlıqla erməni pərəst, anti-millilik adlandırmaq kimə hörmət gətirə bilər? Azərbaycan xalqının haqqında yücək fikirdə olmaq lazımdır. Əgər kimlərsə İlham Əliyevə izah eliyiblər, inandırıblarsa ki, həmin o söhbətin əvvəlində qeyd elədiyim o qeyri-normativ leksikonla, o çobud leksikonla Azərbaycan xalqının xoşuna gəlmək olar. Siyasi rəqibləri təhqir eləməklə Azərbaycan xalqının rəğbətini qazanmaq olar, səhv eləyiblər. Azərbaycan xalqını tanımırlar. Xalqımız çox mədənidir. Sivil münasibətlərdən yanadır. Və öz rəqiblərnə də insanların ədalətlə yanaşmağını istəyirlər. Ona görə də bu deyilənlərin hamısı yalan idi, həqiqətdən uzaq idi, tarixi saxtalaşdırmaq cəhdidi. Və Sonda bu mövzuda bir məsələni də altını çizmaq istəyirəm. İlham Əliyevin vaxtaşırı təkrarladığı bu çıxışlar həm də rasionaldır, ona heç bir fayda vermir. Yəni mənəvi baxımdan düzgün deyil, tarixi həqiqətə qarşıdır, yalandır. Bunlar öz yerində. Üstəlik də bir rasionallığı yoxdur, ona bir faydası yoxdur bunun. Nəyə görə faydası yoxdur? İndi onu qısaca izah eləmək istəyirəm. Birincisi ona görə ki Bu iddialara inanan yox dərəcəsindədir. Çünki tarix çox uzaq bir tarix deyil. 1-ci Qarabağ müharibəsinin milyonlarla şahidi hələ qalır. Onlar bilirlər nə necə baş verib. 2-ci Qarabağ müharibəsi isə 2 ay bundan qabaq başa çatıb. Ona görə də belə bir yaxın tarixdə, internet dövründə bütün məlumatlar ki, internetdə var, o tarixi saxtalaşdırmaqdan bir faydası yoxdur. Alınmaz. İkincisi ona görə ki, bu çox həssas bir döənəmdir və hər dəfə dönə-dönə İlham Əliyev bu dönəmə qayıdanda əslində ona sərf eləməyən həqiqətlər çıxır ortalığa. Nə də ona sərf eləməyən həqiqətlər. Bax, birini mən təkrarladım. Cəphəçilərin elə həmin Şuşanın, həmin Laçının digər bizim bölgələrimizin müdafiəsindəki qəhrəmanlıqları əsas olmasaydı mən bu gün bu barədə danışmazdım amma əsas yaratdı, o tarixi qəhrəmanlıqlar qeyd olundu. Sonra nə çıxdı ortalığa? Biz istər istəməz İlham Əliyev bizim 92-93-cü illərə aparanda insanlar o sad başlayırlar xatırlamağa ki, bu gün siyasətdə olan adamlardan kimlər o zaman döyüşən ordunun sıralarında idi, kimlər də öz biznesinin haında idi. Məncə sərf eləmir İlham Əliyev hətta siz həmin tarixi xatırlatmaq. Həmin tarixi bizə xatırlatmaqla İlham Əliyev istər istəməz insanların yadına salır düşünməyə ki, hər dəfə təkrarlayır. Şuşa, Laçın, Kəlbəcərin verilməsində Xalq Cəphəsinin məsuliyyəti. Əvvəla yalnız Kəlbəcərdən söhbət gedə bilər. Yalnız Kəlbəcər işğal olunanda Xalq Cəphəsi iqtidardə olub. Digər 2 bölgəmiz bizim işğal olunanda cəphəçilər iqtidardə olmıya-olmıya əlində silah döyüşüblər. Tarixi həqiqət deyil, yalandır. Amma başqa tərəfi var axı. Yaxşı Kəlbəcəri, onsuz da Əbülfəz Elçibəy də qəbul eləyib. Bizim siyasət məsuliyyətimizdir, motivindən asılı olmayaraq. Bəli, Rusiya Elçibəyi yığmaq üçün töhrədib ona. Amma yenə də bizim vaxtımızda olub, qəbul elədik. Amma istər istəməz adamlar başlayır soruşmağa. Bəs sonra Heydər Əliyev gəldi hakimiyyətə. Ağdərə getdi, Ağdam getdi, Füzuli getdi, Cəbrayıl getdi, Qubadlı getdi, Zəngilan, hamısı işğal olundu düşmən taptağına düşdü. Heydər Əliyev Haşimətə gələndən sonra oldu axı bunların hamısı. Bunların bir daha xatırladılması doğrudanmı sərf eləyir İlham Əliyevə? Və başqa məsələ çıxır ortalığa. Həmin rayonlar niyə işğal olundu? Dərhal yada düşür. Çünki həmin rayonları müdafiə eliyən əsasən həmin o cəfətçi batalyonlar deyilən batalyonlar idi. Onların 33-ünü Bir sərəncamla Heydər Əliyev tərxis elədi, başqa ordu yaratmadığı halda, olanı tərxis elədi və həmin bölgələr qaldı müdafiəsiz. Bu tarixi həqiqətlər çıxır ortalığa. Ona görə də mən bilmirəm ki, hansı niyyətlə bunları təkrarlayır və həm də ona görə rasionall deyil ki bu. Onsuz da gəlin biraz düşünəyin. Bu gün müxalifətin təsübünü çəkən, müxalifətə dəstək verən kimdir? Hökumətdən narazı olan insanlar. Necə təsəvvür eləyir ki, İlham Əliyev belə çıxışları ilə ya Rəsulzadə sevənləri azalda bilər, Rəsulzadəyə qarşı danışmaqla, ya Elçibey sevənləri azalda bilər. Yaxud da Rəsulzadə Elçibey yolunda, yəni istiqlal, Azərbaycanın tam müstəqilliyi və demokratiyası yolunda özünü fəda ediyən insanların bugünkü Milli Şura və Xalq Cephesinin nüfuzunu aşağı sala bilərmi? Tamamilə yanlışdır. Sadəcə təəssüf elədim ki, Əslində həmin o 44 günlük savaşdan sonra əla bir fürsət yaranmışdı ki, köhnə səhifələr, tarixi səhifələr qapansın, ölkədə yeni sivil münasibətlər üçün təşəbbüslər olunsun. Bilirsiniz, e, hökmətə elə gəlirdi ki, 10 noyabrda ki, imzalanmış o üçtərəfli sazişin o qədər bir mənalı şəkildə bizim xeyrimizə tam qələbə kimi təqdim eləyiblər ki, o zaman doğrudan da nail olmuşdular ki, ilk günlərdə böyük bir efavriya yaranmışdı. Əla bir neçə il belə bir eyforik vəziyyət olacaq, çünki doğrudan da tam Qarabağ azad olunub, Azərbaycanın ərazi bütövlüyü tam təmin olunub, düşmən tamamilə təslim olub, belə bir ab-hava yaratmaq istəyirdilər. Amma bu həqiqət değildi. Və cəmi 2 ay ərzində həqiqət çıxdı ortalığa. Məlum oldu ki, ilk gündən Milli Şuranın dediyi imiş həqiqət. Həqiqət bax indi hər tərəfindən qəbul olunur artıq. İndi bəzi adamlar özünü gəstən. Gözünü yumaraq o həqiqəti görmür, o başqa söhbətdir. Amma artıq hamı başa düşür ki, ilk saatdakı biz bəyanat verdik. Həmin bəyanat doğru idi. Nə idi bizim mövqeyimiz ilk saatlarda? Biz dedik ki, bəli, Azərbaycan əsgər və zabiti, Azərbaycan ordusu böyük hərbi zəfər qazanıb. Əşqolsun ordumuza başımızı uca eliyib. Bizə qələbə yaşadıb hərbi baxımdan. Amma bu savaş başa çatmadı. Rusiya imkan vermədi ki, həmin o separatçılar axıra qədər məğlub edilib təslim olsunlar. Onların qalıqları qaldı bizim torpaqlarımızda. Həmin Xankəndi başda olmaqla digər rayonlarda, Xocalı da daxil olmaqla həmin o separatçıların, terroristlərin hakimiyyəti qaldı. Bizim dediyimiz düz çıxdı. Biz dedik ki, 27 ildən sonra Rusiya qayitdı bizim ölkəmizə. Və biz onların necə sülh məramlı olduğunu bilirik. İndi artıq hər kəs məcburdur etiraf eləməyə. Hətta İlham Əliyev də çıxışında etiraf elədi ki, Rusiya sülh məramları mandatından kənara çıxır. Deməli, bizim yanaşmamız doğru idi. Və indi axırıncı çıxışında Ermənistanı hədəliyirdi. Gəlməsinlər Qarabağ axar dişlər Nazirəv aldıq xarici işlər naziri gəlmir ki, gündə bir nazirləri gəlir. Amma hədə varsa, Deməli təslimiyyət olmayıb da. Deməli hələ orada revanşçi siçlər var. Deməli bir də savaşı ola bilər. Biz də onu istəmirdik. Savaş günlərində mənim bir neçə müraciətim oldu. Hər şeyi indi eliyək ki, 3-cü Qarabağ savaşı olmasın. 2-ci ilə qutaraq bu işi. Çünki onun sizə işin ağrını görmüşük. Təsəvvür eləyin, sonradan bunu həmin o Qarabağdakı separatçıların rəhbəri Araeyev də təsdiq elədi, Paşinyan da təsdiq elədi ki, bir neçə günlük, bir neçə saatlıq məsələ qalmışdı. Oradakı bütün həmin o separatçıların silahlı dəstələrinin məhv edilməsi ya da əsir düşməsindən ötrür. Amma edilmədi. Və tarix, cəmi 2 aylıq tarix göstərdi ki, biz haqlıyıq və insanlar başladılar suallar verməyə. İnsanlar başa düşdülər ki, 10 noyabr qezəsi və ondan sonra bu adamlar aldadılıb, xüsusilə də Kəlbəcərin ağdamın azad edilməsindən sonra O Rusiya bayraqları ilə küçələrə çıxarlanan adamların müəyyən hissəsi tanır. Onlar başa düşdülər sonradan həmin o Rusiya süld məramlarının elədiklərindən sonra ki, Rusiya bayraqları ilə Ermənləri himayə etmək üçün orada süni şəkildə mütləq dövlət fason bir şey yaratmaq üçün Qarabağa gəlmiş Rusiya qoşunlarını bayraqlarla qarşılamaq elə 20-ci ildə Azərbaycana gəlmiş 11-ci Qızıl Ordunun alqışla qarşılayan bolşeviklərin hərəkətinə bənzər bir hərəkət idi. İnsanlar bunu başa düşdüm. Bundan Azərbaycan iqtidarı məyusdu. Və niyə görə bizə bizə qarşı belə daha aqressivdi? Çünki biz həqiqətləri deyirik. Əlbəttə, vətəndaş cəmiyyətinin içindən də ayrı-ayrı müxalif siyasətçilər də həqiqətləri deyirlər. Azad mətbuatın bəzi nümayəndələri hələ qalib olar deyirlər. Amma biz komanda şəklində deyirik. Bizim ictimai fikrə təsirimiz daha böyükdür. Biz bir komandayıq və biz həqiqətləri bəzən canımız, bəzən azadlığımız bahasına deyirik və bu həqiqətlər xalq tərəfindən dəstəklənir. Artıq İlham Əliyev də hökumət də ictimai fikrdə nə qədər böyük dəyişiklik olduğunu gördü. Azərbaycan xalqı Azərbaycan müxalifətinin Bu polemikada da haqlı çıxdığını gördü. Bizim məs milli maraqlardan çıxış elədiyimizin şahidi oldu və bu əlbəttə ki, ona görə də hökumət tərəfindən bizə qarşı, Milli Şuraya qarşı bir aqressiya yaratdı. Həm də açığı hökumət öz yanlış siyasəti ilə elə vəziyyət yaradıb ki, bizi müxalif düşərgədə biz demək olar ki, belə çox az güvvə qalıb. İndi tam demək istəmirəm ki, tək qalmışıq. Amma çox az adam qalıb ki, həqiqəti deyə bilsin artıq. Çünki hökumət rahat həyatını yaşamaq istəyən istənilən adama şərt qoyur ki, İlham Əliyevin özü və siyasəti tənqid olunmamalıdır. Azərbaycan da prezidentli respublikadır. Hökumətin başçısı prezidentdir. Birinci şəxs tənqid olunmayacaqsa, ən azı şirkətlərin başçıları, ən azı hökumətin önündə qarasiyasında olan bu gün səhər vurulacaq nazirlərin tənqid olunması Azərbaycan xalqı müxalifət kimi qəbul elmir axı. Bütün bu səbəblərdən birbaşa onun yanlışlarını deyib, ifadə edib, xalqa çatdıran qüvvəyə qarşı belə bir aqressiya çıxdı ortalığa. Niyə görə indi? Mənim fikrincə, mənim fikrincə gündəmdə olan məsələlər hökuməti çox təntidirdi, çox narahat eliyirdi. Belə bir çıxış onsuz da olmalı idi. Yəqin ki, elə bir vaxt seçildi ki, həm də ən azı bir müddətə gündəm dəyişsin. Gündəmdə nə var idi bu çıxışa qədər? Yalnızcə benzinin və dizelin qiyməti qaldırılmışdı. İnsanlarımız çox küfrlü və şəkildə etiraz edirdilər buna. Elədir? Amma istər-istəməz biraz köhnəldi mövzu. Həm benzinin, həm dizel yanacağının qiymətinin qalxması mövzusu ən azı bir neçə günlük arxa plana keçdi. İlham Əliyevin həmin bu açıqlamaları ilə. Sonra gündəmdə nə var idi? Gündəmdə şəhid ailələri, qazilər, veteranların sosial problemləri var idi. Düzdür, ictimai baskıların nəticəsində çox cüzi bir artım oldu orada. Qazilər üçün hardasa 150 manat ortalama civarında, şəhid ailələri üçün 200 manat miqdarında təqaüdləri artırıldı. Amma məsələ həllini tapmadı. Şəhid ailələri üçün veriləcək həmin o həyat cığortası yenə 11.000 manat olaraq qalır. Qazilərimiz üçün 50 qrupundan aslı olaraq yenə də həmin o 4.400, 6.600, 8.800 manat olaraq qalır. Və nihayet 300, 350, 400 manat ağır xəsarət almış, sağlamlığını itirmiş qazilərə vermək böyük puldumu? Şəhid ailələrini Yalnız o 500 manata möhtac eləmək böyük puldurmu? Deməli bu məsələlər də hökuməti sıxırdı, sanki bir jest etdilər ki, bu da keçsin arxa plana. Və nəhayət, bizim gözümüz Rusiya sülh məramlarının üstündədir. Baxın, onlar xəritə dəyişirlər. Reaksiya hardan gəlir? Bizdən, müxalifətdən, vətəndaş cəmiyyətindən, azad mətbuatdan. Bizim hansısa ərazilərimizi mühasirəyə almaq istəyirlər. Erməni silahlı dəstələrini himaya eləyirlər saylarını orada artırmaq istəyirlər. Laçın dəhlizinin üzərində bizim bütün nəzarətimizi yox eliyiblər. Bütün bunların hamısını kim monitorinq eləyir? Kim bunların üzərində ictimai nəzarəti təmin edir? Biz. Bir dəfə siz gördünüz ki, hökumət narazılıq eləsin bu məsələlərlə bağlı, cəmiyyəti məlumatlandırsın ki, niyə görə belə olub. Bütün bunlar hamısı bizim gündəmimizdə idi və hökumətə elə gəlir ki, çox qəribədir. Səf yanaşma deyə gəlmişsən. Rusiya sülh məramlarına qarşı yönələn istənilən tənqidi özlərinə qarşı qəbul edirlər. Amma bu səhvdir. Əslində Rusiya sülh məramlılarına qarşı olan iqtismai baskıdan Azərbaycanın maraqlarını qorumaq üçün istifadə etmək lazımdır. Həmin o iqtismai baskıya söykənərək, məsələn indi 11-də görüş gözlənilir, orada Azərbaycan ictimai rəyinə söykənərək Azərbaycanın maraqlarını daha qətiyyətlə müdafiə etmək olar. Ona görə bax belə sərtlər vardı və hökmətə elə gəldi ki, belə bir sərt çıxışla, hansı ki, cəmiyyət yumşalma gözləyirdi, cəmiyyət istəyirdi ki, münasibətlər sivilləşsin. Belə bir vaxtdı, belə bir sərt hücum, həm də bir sıra belə təhqiramiz ifadələrlə düşünüldü ki, yəqin ki, gündəmi dəyişəcək. Dəyişdi də, amma bir neçə günlük. Yeri gəlmişik. Biz də nə etməliyik? Əzizəm vətənlər, sosial şəbəkə fəalları, müxalif mövqeyli insanlar, Biz də imkan verməməliyik ki, həmin o 3 məsələni kökmək gündəmdən çıxarır, o 3 məsələ gündəmdən çıxmamalıdır. Azərbaycan hakimiyyəti izahatın verməlidir. Nəyə görə? Səkharda bu qədər israfçılıq var. Səkharda bu qədər milyardlar sağa-sola xərclənərkən o 400 milyon manat bir ildə dəyəri olan qiymət artımını xalqın boynuna yüklədilər. Nəyə görə? Münhaməd Əliyevlə axırıncı müsahibədə də sübut eliyirdi ki, iqtisadi vəziyyətimiz çox yaxşıdır. YaxşIDsa, niyə görə xalqın üzərinə əlavə bu yük qoyuldu? Biz bu sualı verməkdə davam eləməliyik. Biz şəhid ailələrinə, qəhrəman qazilərimizə, fədakâr veteranlarımıza axıra qədər sahib çıxmağı bacarmalıyıq. Demirsiz iqtisadiyyatımızın əladə vəziyyəti? Lap yaxşı. O zaman bu adamlara niyə normal, ləyaqətli həyatı təmin eləyəcək sığorta? Müəvəniyyət və təqaüd vermirsiz. Biz bunu tələb eləməkdə davam etməliyik. Və nəhayət, həmin Qarabağda yerləşmiş Rusiya sülh məramlarının bütün o sülh məramlı işinə yaraşmayan hərəkətlərinin üzərində bizim ciddi monitorinqimiz olmalıdır. Biz onların heç birini unutmamışıq. İndi bir çıxışdı oldu, cavabım verdik keçəcəyik həmin o mövzulara. O mövzular qətiyyən bizim gündəmimizdən çıxmayacaq.